Biz yolların, marşrutların müzakirəsini ikinci dərəcəli məsələ hesab edirik. İlk növbədə bizim üçün əsas məsələ qanuni nizamın həyata keçirilməsi və tənzimləməsidir. Mən rəsmən bəyan edirəm ki, bugün Azərbaycan bir neçə nöqtədə Ermənistan sərhədini keçib Naxçıvana hərəkət edə bilər. Ermənistan qanunvericiliyi ilə müəyyən edilmiş bu qaydada bu marşrutun təhlükəsizliyinə zəmanət veririk.